Yüksək keyfiyyət, uyğun qiymət prinsipinə əsas tutan Almarket mağazalar şəbəkəsi 31 dekabr tarixinə qədər yüzlərlə məhsula endirim və müxtəlif kampaniyalar təklif edir. Yeni ilə özəl super fürsətlərlə müştərilərini sevindirən Almarket mağazalar şəbəkəsi 21 dekabr tarixinə qədər yüzlərlə qida məhsuluna endirimlər təklif edir. Belə ki, kampaniya çərçivəsində 330 ml Coca-Cola'nın 6 ədədi birlikdə 4 manat 95 qəpik, 500 ml Sprite'in 3 ədədi 1 manat 60 qəpik, 250 gramlıq kərə ləzzətli möcüzə yağı 95 qəpik, 1 litrlik bizim bostan kompot çeşidləri 99 qəpiyə təklif olunur. Bundan başqa 31 dekabr tarixinə qədər şam ağacı çeşidləri 9 manat 99 qəpikdən başlayan qiymətlərlə. Şam ağacı üçün müxtəlif dekor çeşidləri cəmi 1 manat 19 qəpiyə təklif olunur. 10 manat üzəri alışverişlərdə keramika yemək dəstləri 19 manat 99 qəpik. Turbo istilik yayma özəlliyi olan 32 litr tutumlu Kumtel elektrikli soba 74 manat 99 qəpik. Yeni il dekorlu keramika qab çeşidləri cəmi 2 manat 29 qəpiyə əldə edə bilərsiniz. Super fürsətlər. Aldınsa aldın.